Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev avqustun 13-də ölkəmizdə səfərdə olan Türkiyə Respublikasının Milli Müdafiə Naziri Hulusi Akar'ı, Türkiyə Silahlı Qüvvələrinin Baş Qərargah Rəisi Ordu Generalı Yaşar Güler'i, Türkiyə Respublikasının Quru Qoşunları Komandanı Ordu Generalı Ümit Dündar'ı, Türkiyə Respublikasının Hərbi Hava Qüvvələri Komandanı Ordu Generalı Hasan Küçük Aküzü, Türkiyə Respublikasının Hərbi Dəniz Qüvvələri Komandanı Donanma Admiralı Adnan Özbalı və Hərbi Nümayəndə Heyətinin digər üzvlərini qəbul edib. Qeyd edək ki, politologlar eləcə də ictimaiyyət bu görüşü Qarabağ məsələsinin son həll mərhələsi kimi də dəyərləndiriblər. Onu da bildirək ki, bu görüşü Ermənistana silahlı yardım edən Rusiyaya Türkiyənin siyasi və hərbi güc nümayişi göstərməsi kimi də dəyərləndirənlər var. Geosiyasi vəziyyətlə bağlı kanalımıza açıqlama verən deputat Razin Rulayev bildirib ki, Türkiyə ordusunun Azərbaycanda olması düşmənlərə sərt mesajdır. Deputat əlavə edib ki, bu təlimlər bir müharibə hazırlığıdır. Azərbaycanla Türkiyə qardaş ölkədir və Türkiyə ordusunun Azərbaycan ordusu ilə birlikdə təlimlər keçirməsi düşmənlərimizə çox sərt bir mesajdır. O deməkdir ki, Türkiyə hər zaman Azərbaycanın yanındadır, Azərbaycan da Türkiyənin yanındadır. Və mənə belə gəlir ki, ben düşünürəm ki, Azərbaycan müəyyən mənada müharibə hazırlıqları aparır, səbrimiz tükənib, ermənilər özlərini çox pis aparır və Ermənistanın qondarma baş naziri çox pis və siyasətçiyə, dövlət başçısına yaraşmayan hərəkətlər edir, bəyanatlar səsləndirir. Və belə görünür ki, Ermənistan xoşluqla torpaqlarımızı qaytarmaq istəmir, hələ Azərbaycana şər atır, Azərbaycanı bəzən aşağılayır və s. Onun üçün də Ermənistan əgər cəbhə bölgəsində öz mövqelərini daha da gücləndirmək istəyirsə, güzəşdə getmək istəmirsə, Azərbaycan artıq sözünü deməlidir və mən bunu, bu təlimi də bir müharibə hazırlığı kimi qiymətləndirirəm, Azərbaycan öz torpaqlarını mütləq şəkildə azad edəcək və etməkdir.